Olmaz belə, Rəna. Vallah olmaz. Axırda uzanda sən olacaqsan. Aydın acı, evdə də işinə yoxdur. Gözüm aydın. Yer getişinə gücünə. Qız əvvəlcə telefonda belə sustu, duruxdu. Sonra bilmirəm, nə fikirləşdi, nə fikirləşmədisə. Dedi ki, mən Kamran sevgilisiyim, nişanlısıyım. Kamran, bir də mənə zəng vurma. Bir də məni axtarma. Nənə, nənə. Ay, nənə. Nənə. Bilirsən də, Ella da xanımın övladı yoxdur. Bax, indi bu istəyir ki, uşaq götürsün. Hə? Deyirəm, bəlkə Aydanı verək Ella da xanım.